Polip ilk öncə onu deyək ki, polip uşaqlığın hissəvi endometriyanın hissəvi hiperplaziyasıdır. Və polip zamanı ümumiyyətlə yaranma səbəblərində əsasən hiperestrogeniya götürülür. Nəyə görə? İlk olaraq onu deyək ki, müxtəlif səbəblərdən, ola bilər stres faktoru, infeksiyon, qarmanal səbəblərdən yumurtalıqlarda disfunksiya baş verə bilər. Və yumurtalıqların disfunksiyası zamanı hiperestrogeniya olur. Və hiperestrogeniya fonunda isə endometriyanın hissəvi hiperplaziyası fonunda polip yaranır. Amma digər səbəblər olaraq, yəni statistik göstəricilər də bunu göstərir ki, çox abort olunmuş qadınlarda, küretaj olunmuş qadınlarda polipin yaranma riski daha çoxdur. Əlavə olaraq ona deyərdim ki, iltihab keçirtmiş qadınlarda polipin rast gəlmə tezliyi çoxdur və adətən poliplə müraciət edən xanımlar yəni menstrual siklin miqdarının çox olması, menstruasiya gününün sayının çox olması, poliminoreya, hiperminoreya şəklində, yəni bu şikayətlərinə müraciət edirlər. Bəzi qadınlar, hətta polipi olan qadınlar, menstrual sikl zamanı ağrının olması, alqa disminoreya deyirik buna və dispareunuriya, bu cinsi əlaqə zamanı ağrının olması, yəni polip bu kimi əlamətlərə də gətirib çıxarda bilir. Yəni bu kimi şikayətlərlə xəstələr müraciət edə bilər. Lakin bu dövrdə bəzən çox nadir halda olsa belə, xəstələrdə təsadüfən də biz polipi aşkar edirik. Heç bir klinik əlamət vermir və təsadüfi müayinə zamanı, ultrasəs müayinəsi zamanı biz polipi aşkar edirik. Və belə deyim ki, ilk olaraq adətən xəstələrdə ultrasəs müayinəsində aşkar olunur. Klinik əlamətlər, yəni anamnez toplanan zaman artıq polipdən şübhələnirik. Bəzən hətta ginekoloji müayinə zamanı diaqnostik baxış keçirdirik. Ginekoloji güzgülərlə müayinə zamanı hətta belə biz polipi uşaqlıq boynundan doğulmuş şəkildə sanki görmüş oluruq. Bu adətən uzun ayaqcıq üzərində olan poliplər zamanı aşkar olunur, yəni müayinə olunur bu cür. Və ultrasəs müayinəsi zamanı aşkar etdiyimiz zaman biz onun enli ayaqcıq üzərində və yaxud da nazik ayaqcıq üzərində olduğunu dəqiqləşdiririk. Amma daha dərin müayinələrə getsək isə polipin daha dəqiq müayinəsi ultrasonoqrafiya, yəni kontrast maddə ilə ultrasəs müayinəsinin aparılmasıdır. Sonra daha dəqiq müayinə desək, gistrosalpingografiya zamanı, yəni boru müayinəsi zamanı kontrast maddə uşaqlıq daxilində yayılıb və burada polip sanki bir taxça defekti kimi, dolma defekti kimi, yəni bu uroqrafin arasında görünmüş olur və diaqnozumuzu yəni dəqiqləşdiririk bununla. Sonra gistroskopiya zamanı biz aşkar eləyirik və polip yəni diaqnozu qoyulduqdan sonra mütləq şəkildə müalicə təyin edilməlidir. Polipin müalicəsi isə konservativ və cərrahi yollardır. Konservativ yolla müalicəmiz adətən progesteron tərkibdə kombin edilmiş aral kontrasepsivlərdir. Lakin konservativ müalicə hər zaman yaxşı nəticə verməyə bilir. Buna görə mütləq şəkildə polip aşkar etdiyimiz zaman polipektomiya əməliyyatını icra etməliyik. Lakin polipektomiya əməliyyatını icra etdiyimiz zaman da bu o demək deyil ki, bu sonradan yaranmayacaq. Hətta belə qadınlar olur ki, il ərzində 2-3 dəfə polip yaranır. Bu onun göstəricisidir ki, burada polip bir neçə dəfə yaranırsa, burada yəni polipin malignizə etmək kimi bir riski var. Bilirik ki, polip uzun müddət təkrarlanırsa, əsasən də vəzili poliplərə aiddir. Diffuz, yəni vəzili poliplərdən əlavə fibroz formaları da var. Və vəzili poliplərin 0,5% halda malignizə etmə kimi, yəni onkogen formaya keçmə kimi bir riski var. Mütləq polipektomiya əməliyyatı icra edirik və polipektomiya zamanı heç bir kəsik olmur, kəsiksiz, ağrısız şəraitdə aparılır və yəni xəstə heç bir ağrı falan hiss eləmir və polipektomiyadan sonra mütləq müalicə təyin edilir ki, polip yenidən yaranmasın, təkrarlanmasın. Və əgər ki, dediyim kimi 2-3 dəfə təkrarlanırsa isə artıq burada total gistrektomiya əməliyyatı görürük ki, yəni uşaqlığın tam çıxarılmasına qərar veririk.